əsgərliyə də getdi, yolunu da gözlədim. Gəldi. Allah rəhmət eləsin, qaynənəmə, qaynatama. Yaxşı bizə toy elədilər. Tək bizim deyil bu ağırlıqlı çətinlik, bir deyil Azərbaycan xalqınındır. Mən içəri girdim, ağlamadım. Dedim, qəhrəmansan. Dedim, amma mən dayımın qanını almışam. Papan gəlmişdi, getdi. Elə ağladım ki, bəs mən niyə durğuzmadınız papamla görüşəm? Elə bir ki, mən hiss eləmişdim ki, o gedib qayıtmayacaq. İlə axırıncı dəfə idi, oldu. Mən Əliyev Şəmsi, itkin şəhid Əliyev Allahyarın qardaşı. Deməli, bizim ailədə 3 qardaş, bir bacı olmuşuq. Qardaşımızın biri, dediyim kimi, Ağdam rayonu Sarxəvət kəndində itkin getmiş. 2 qardaş, bir bacı qalmışdıq hal-hazırda. Allahyar uşaqlıqdan cəsur, vətənpərvər, 89-90-cı illərdə o öz fədakarlığını göstərməklə vətənə, xalqa, torpağa bağlı. 5 qız atası, bir oğul. 1992-ci ildə dediyim kimi Sırxəvənd istiqamətində döyüşlərdə itkin getmişdi. Əliyevə sadaqət, Əli qızı. Gözlədim də, əsgərliyə də getdi, yolunu da gözlədim. Gəldi. Allah rəhmət eləsin, qaynənəmə, qaynatama. Yaxşı bizə toy elədilər. 2 il də yolunu gözlədim. Axırı da toy elədik, evlatlarımız da oldu. Xoş günlə yaşadıq, axırı da gəldi, belə oldu. Şükür, bugünkü günə şükür. Qızlarım yanımda, nəvələrim yanımda. Təzə də bir nəticəm olub. Allahım bu günə şükür. Dedi ki, mən ordunu üstün tuturam. Milləti üstün tuturam. Mən getməyim, o getməsin, bu getməsin. Bəkim qorusun torpağı. Gilas vaxtı idi. Gilası qırdı, verdi, ağladı, dedi ağlama. Qardaşın elə qayıdıb gələcək döyüşdən görəsən, hanı bəy? İndi hamını boynu bütün qoydu. Şükür, onun da balalarına şükür, özünə şükür. Mən Əliyeva Gülistan, Ustalı qızı. Şəhid Əliyev Allahyarın bacısıyam. 4 uşağıq, 3 qardaş, 1 bacıyıq. Qardaşım mən böyüyümüzdür. Biz onu ata kimi, atamız kimi yani sevirdik. O da bizə başqa bir məhəbbəti var idi. Elə bil, evimizin axsaqqalı idi. Yaşının az olmağına baxmayaraq, elimizin axsaqqalı idi. Evdə bir toy olanda oranın axsaqqalı idi. 20 yaşından elə bil axsaqqal olub, kəndimizin axsaqqalı olubdu. Kəndimizin hər bir işində fəal olubdu. Vətənpərvər, qohumcanlı, yəni qohuma, dosta, çox bağlı belə bir elə, torpağa bağlı insan olubdu. Yəni, qardaş deyəndə insanların elə bil deyən ki, o, xası deyirlər, elə bir insan idi. Elə anam nə tər əziyyət çəkibdi, mən onu, yəni məndən yaxşı bilən olmaz, mən bilirəm ki, anam nə tər əziyyət çəkib. Düzdür, yoldaşın başqa bir əziyyəti var, yoldaş həsrətidir, ananın oğul həsrətidir, mən onda daha yaxşı bildim. Füzuli də yaralanmışdı mənim oğlum. Getdik biz balnisada, mən içəri girdim, ağlamadım, dedim, qəhrəmansan. Dedim, amma mən dayımın qanını almışam. Dedim, sağ ol, aferin sağ, sən qəhrəmansan, sən mənim qəhrəmansan. Elə uşaq vaxtından deyirdi, həmişə deyirdi ki, mən gedəndə gedib dayımın qanını alacağım. Deyirdim ki, onu danlayırdım ki, Allah eləməsin, bir də müharibə olmasın, istəmirəm müharibə olsun. Amma elə gəldi ki, oldu, müharibə oldu, onda da mənim oğlum gənə payına düşdü, getdi. Mən Əliyeva Amaliya Allahyar qızı, itkin şəhid Allahyarın övladıyam. Biz ailədə 5 bacı, 1 qardaş olmuşuq. Mən ailənin ikinci övladıyam. Yəni, nə bilim, atamla bağlı o qədər xatirələr var. Bir ata olaraq, bu 5 qız olduğuna görə heç vaxt deməyib ki, mənim niyə 5 dənə qız övladım var. Həmişə Azəri əzib də demək olar, ailədə heç vaxt onu əzizləməyib. Elə həmişə bizi əzizləyirdi. Nə bilim, amma Azər bizdən daha qeyrətli çıxdı. Papamın dərdinə dözə bilmədi. 1 il yarımdan sonra
infarkt geçirdim, kardeşim öldü. Ailede hiç kim işlemirdi, əmim beni öz yanında her bir işe düzeltti. Ben bir haftaydı da demek olar işe gidirdim. Başımı sığalladı kardeşim. Dedi ki, bacı, bu aileni senden ben saklayacağım. O birisiler hiç vakit işlemeyecek. Ben dedim ki, hey yaxşı. İnanın hiç bu bir haftadan sonra da o evde durduğu yerde öldü. Yani bizim için çok çetinlikler oldu, çok. İslah müəssisəsi var idi Şahbulaqda, özü orada işləyirdi. Müharibə başlayan kimi, inanın, heç nə gözünə görsənmədi. Ehtiyatda olan zabit idi, baş leytenant idi. O cür vəzifəni, o cür işi atdı, ilk ordunu yaratdı, getdi ki, mən dayana bilmərəm, mənim qeyrətim bunu qəbul eləmək. Biz özümüz Ağdam rayonunun Mahsus Sovetlerinin Tərnifit kəndində, yani Şahbulaq deyilən yer ərazidə qala, hansı ki qala var, o ərazidə yerləşir kəndimiz. Belə götürəndə, ümumi rayonu götürəndə, o rayonumuz özü hal-hazırda, indi düzdür hamı bilməsə də 6000 şəhid 1-ci Qarabağ müharibəsində vermişdi. Nətə deyim sizə belə, vallahi Allah yarın o sücayətindən danışanda elə özüm də biraz qəhərlənirəm. Ailədə qardaş kimi çox belə mehriban, yaxın, ondan sonra nə tərdiyim belə hiss olunmurdu ki, də biz məsələn qardaşıq ondan sonra da bizdə elə bir problem yox idi. Ya ailəmizdə heç, hamımıza, şükür Allah'a. Ya, bir də sonradakı yəni özün bağladı bu vətənə, torpağa, xalqa. Axırıncı dəfə atam dedi ki, ay bala, düzdün, qoşdun, yaratdın. Qayıt gəl də otur da bu 5 qız başsız qalmasın. Cavabında atama dedi ki, mən qayıdacağım, torpağı kim qoruyacaqdı? Kim gedəcəkdi? Qayıtmadı bir şey. Düzü biz oradaydıq. Amma onun o hərbiçi kimi, düzü əvvəl hərbiçi olmayıb, ehtiyatda olan zabit olub, amma hərbini çox sevən olubdu özü. Bizim kənddə ən birinci şəhidimiz cavan bir uşaq, Yeddixırman deyilən yerdə, Çingiz Meytiyev olmuşdu. Ondan sonra bunlar vəbşi bu erməni vandalizminə qarşı həqiqətən çox belə hamı pis oldu, hamı ondan sonraki bəs cavan uşaqdır belə. Torpağa, vətənə daha da məhəbbət çoxaldı. Mən özüm Paprevent kəndində biz hal-hazırda o vaxtı döyüşdəydik. Ancaq ona baxmayaraq, mənim yerli olduğuma görə məni təyin elədilər təmin eləməyə də ərzağının şəxsiyyəti. Uzundərə deyilən yer var, qiyaslı qəbirsanlığı. İndi qəbirsanlıq bu saatda vandalizmin əlindən elə bil ki, şumdur, yoxdur. Mən özüm də getmişdim. Bu, öz xidməti maşini ilə gəlirdi, mən də gedirdim Ağlama tərəf, saxladıq orada. Sən girmədən belə çox döyüşlərə qalaq, mənə deyil. Dedim ki, yox, nə tərdiyim belə, valla, dedim, girmə deyəndə birinci qismət Allahdandır, nə olar olar. Yəni ki, mən yenə dedim, mənim ailəm biraz azdır, məsələn, atam yanındadır, sənin ailən vapşı çoxdur, qadın xeylə vapşı çoxdur, sən də heç, nə bilim, bax da elə ki, hamımız getməyək. Dedin, narahat olma. Düzü sağollaşmadıq, yəni görüşmədik, öpüşmədik. Ondan sonra mən haradasa iyun ayında biz gəldi, növbə gəldi, biz gəldik Sumqayıta. Gəlib qayıtmışdı, mən onu da görə bilməmişdim onu. Hələ də yol gözləyirlər, amma bircə arzumları ki, onun tapılsın, ondan sonra təsəllimiz yazsın. Ömür boyu nə özümü bağışlaya bilmərəm, nə o qızların üzünə baxa bilmərəm. Qardaş da öz evində, bacı da öz evində, hamı öz evində. Allah hamısının canı sağ eləsin. Bir o yanımdakı qız, bir də mən. Bunlar ha vaxt gələndə yığışanda deyirəm, ilahi, şükür. Eləsi var 18 yaşında, yol boyu gedirik, o tərəfə. Hamısı körpə-körpə cavanlar, uşaqlar və sonlar da mənim kimi. Allah deyib, bax, həmisinə dəyməsin, mamasına dəyməsin, onun balalarına. Tanağayraq, qismət biliymiş. Anadan olanda o mənim alnıma yazılıbdı ki, sən bu zülümü çəkəsən. Cəmi elə şəhid ailələrinə, analarına, hamısına səbir diləyirəm.
Kocalı faciəsi oldu. Ondan sonra Ücret Torpaqlar alınanlarına gələndə biz elə bilgən ki, arvad uşağı də, yəni uşaqları, qadınları çıxartdılar. Biz buradaydıq. Amma gecə mən bir yuxu görmüşdüm burada. Nəsə, o qədər narahat oldum yuxuda. O yuxu kitabı var. Açdım onu, dedim, görüm nədir? Oxudum, dedi ki, ayrılıqdır. O, özümdə də belə nəsə, ürəyimdə bir qorxu əmələ gəldi. Onda da bunlar üçü də müharibədə idi. Yəni, üç qardaşım üçü də müharibədə idi. Yoldaşım da müharibədə idi. Elə biz qadın, uşaqlar buradaydıq. Mən qardaşımın qızını götürdüm həmən günü. Getdim Ağdama, qayıtdım. Getdim, yəni həmən gündə gəlmişdi. Şirin Mirzəyevlə silah aparırdılar. Getdim, görüşdüm bununla, boynunu qucaqladım, üzündən dadından öpdüm, dedim ki, ay qaqa, bəlkə getməyəsən, 5 dənə qızın var, heç oğlunu demirəm. Dedi ki, bacı, səhər hamısı anadır. Dedim, yox, sən elə deyirsən, amma qız da onlara ata lazımdır. Dedi, qardaşları var. Getdi, həmən günü Sırxəmət döyüşüydü. Sırxəmət döyüşüydü, ayın 15-i. Dedilər, gəlir, biz də çıxdıq kanalın üstünə, dedilər, qayıdırlar, döyüşdən qayıdırlar, çıxdıq kanalın üstünə, bütün kənd çıxdı biz də. Sadəqətlə mən də gəlinimizlə getdim. Gəldi ki, maşınlar gəlib keçdən, soruşduq Allah yar, dedilər ki, keçdi, nə bilim, getdim, qərərqəhə, nə bilim də, nə isə. Biz də inandıq. Sonra gördük, yox, gəlmədi. Axşam şər qoğuşdu, bu gəlib çıxmadı. Atam, anam da evdə idi. Gəldim elə evə, dedim ki, hamının balası gəldi, balanız yoxdur. Gecə sədaqətlə o qapı olmadı, biz ora getməyək. O qapı olmadı ki, biz onu döyməyək. Çiskinli bir hava idi. Heç gördüm, dəyən olmadı. Sonra elədi, ona dedilər, onun özünün mavini var idi, bizim kətdən. Getdilər onunsa, dedi, vallah, mən inmişdim, dərədə bulaq vardı, oradan su içməyə. Oradan çıxanda onun maşının vurmuşdular, şoförünün çənəsindən vurmuşlar. Onun şoförü də Mərzilidən idi. Yaxşı bir oğlanıdır Əmiyyəddin adlı. Dedi, yoldaş, onun şoförü orada də şəhid olmuşdu. Amma özü yox idi, özünü görmədim. Elə o görməmək, bu görməmək, yəni 32 idi ki, biz gözləyirik. Ermənilər Ağdama hücum eləyəndə mən də gəlmişdim, onda ama işləyirdim də. Gəlmişdim öz şoferi ilə, uazi ilə gəldi bura Sumqayıta. Mənə dedi, bunlar gəlib, sən hara gəlmisən? Mən dedim ki, nə bilim, ay papa gəldim də. Yəni biz ailədə heç vaxt onun bir sözü ki olmayıb. O qapıdan içəri girəndə mamam qarşıq biz hamımız ayağa dururduq. Qardaşım da bizlə bərabər. Yəni o qədər sözün, bir sözü bir dəfə deyirdi də, yəni ikinci kəlməsi ola bilməzdi. Yəni, kimsə ona cavab qaytaramı, ya nəsəmi, çox da düz, mərd insan idi. Heç, mən inanmıram ki, kimsə ondan narazı ola bilərdi. İndi hərdən eşidirik də, biz uşaq idik. İndi soruşanda ki, elə olur, yaşlı insanlar olur, papamla yaşlı olur, kimin qızısınız, Allah yarın deyir, hə, siz əsil kişinin qızısınız. Çalışın, ona layiq övlad olun. Yəni, bacardığımız qədər biz bunu eləmişik. Üç bacı, biz üçümüz demək olar, hərbiçi olduq. Bacardığımız qədər də. Gəldi, məni Sumqayıtdan götürdü, apardı Ağdama. Elə bil ki, mən hiss eləyirdim. Getdik Qobustan da papamın əskəri yoldaşı var idi. Çox bizə əməvəz idi. Allah ona rəhmət, əməvəz oldu da burada. Allah ona rəhmət eləsin. Onlara gedəndə getdik onun qardaşı gələ, yoldaşı onlardaydı. Elə bil ki, nəsə papam ona nəsə dedi, bilmirəm, gəldi ürəyimdən bir dənə bu his keçdi ki, bu yolun gedib qayıtmamağı da var idi. Niyə görən Məlkir Zəmin yoldaşı papamın sözünü eşitmədi də, yəni belə bir şey beynimdən keçdi. İnanırsınız, ondan heç biraz keçmədi, papam getdi, itkin oldu. Bibim danışır, bibim məni buradan götürdü, sonra biz getdik rayona. Mən nənəmgilin evində, o bir otaqda yatmışdım. Çıxdım, bibim qayıtdı ki, mamam da oradaydı. Qayıtdı, dedi ki, bəs papan gəlmişdi, getdi. Deyir, elə ağladım ki, bəs mən niyə durğuzmadınız papamla görüşəm. Elə bil ki, mən hiss eləmişdim ki, o gedib qayıtmayacaq. İlə axırıncı dəfə idi, oldu. Bir dəfə papam ayaqqabları bütün qanın içində gəlmişdi, batinkaları. Böyük bacım mamama dedi ki, papamı qoymayaq da, geçsin. Biz ona söz, yəni elə çox sözlər deyə bilmirdik də, yəni o qədər pərdəli var idi, hörmət var idi. Amma hələ də bizim gözümüz yoldadır.
hələ də. Hər dəfə bəkdən qapı döyüləndə adam deyir ki, ay Allah, bəkə nəsə xəbər var. Heç ümidimizi itirməmişik. Nə bilim, deyirəm, bəlkə hardasa bir sağlıq gələr bəlkə. Amma Allah heç bir qıza nə qardaşsızlığı, nə atasızlığı yaşatmasın. Heç bir övlada yəni. Çox böyük bir dərddir. Rəhmətli Şirin Mirzəyevinə gəldim ki, Sədaqət bacım bunlara yemək verir. Bunlar da öz tüylüyü, nə bilim, üstlər, başlar, toz, torpaq. Belə baxdım ki, bunlar həqiqə döyüşdən çıxıblar. Stolun altında yatırlar, yeyə bilmirlər yeməyə zadı, inanırsınız. Elə o vəziyyətdə də nə təhər, o hərəkətdə də çörək zadı, bir tikə yedilər, yemədilər. Dedilər, yox, uşaqlar gedər də birdən də. Durdular, getdilər. İtkin gedəndən 3 gün sonra, həmən Sırxəvənd istiqamətində bunlar ki, itkin getdiyi yerdə gedib səngərləri yoxlayıb, qayıdan vaxtında rəhmətli Şirin Mirzəyevin maşını küçüminə partlamışdı. Rəhmətli Yavər də orada, özümün bibim, də biz mama deyirik, belə bibim oğlu həlak olmuşdu o da. Hə, yəni o da bizimdir, o da bizimdir, hamısı, bütün şəhidlər bizimdir, hamısı, bütün itkinlər bizimdir, hamısına canımız qurban. Yəni, mən seçmirəm ki, mənim qardaşımdır, onların hamısı mənim qardaşımdır. O, tək bizim deyil bu ağırlıq, bu çətinlik, bütün Azərbaycan xalqınımdır. Sağ olsun Ali Başkomandanımız, qızıl hərflərlə yazılasıdır onun adı. Onun sayəsində, yəni, onun böyük siyasəti ilə torpaqlarımız alındı, qayıtdı. Bugünkü günə çox şükür, çox sevinirəm. Gözləyirəm ki, yəqin ki, tez bir müddətdə biz də qayıdıb gedəcəyik üst kəndimizə. Qardaşım da hərlət tapılar verilər bizə. Bizim də gözümüz yığılar bu yollarla. Siz Allah can sağlığı versin, Allah kömək olsun sizə. Gəlib çıxılandırırsınız, çəkirsiniz. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. O sərhəddə duran o əskərlərimizə Allahdan uzun ömür arzuluyuram. Müharibə olmasın, sağ-salamat atalarının, analarının üstünə gəlsin. Biz görmüşük, görməyənlər bir də görməsin. Bunu arzuluyuram. Vətənimizə, xalqımıza əminəmanlıq arzuluyuram. Ehtiyatda olan gizirəm. 23 il hərbidə işləmişəm, indi pensiyadayam. Yəni, mən bugünkü gündə bu pensiyanı yeyirəmsə, əmimə borçluyam. O məni düzəldi bu işə. Hər dəfə mən o pensiyanı gedib alanda deyirəm ki, bunu mənə onun sayəsindədir. Allah canına sağlıq versin. Şükür. Yəni, həmişə dualarım onlandı. Yəni, Yəni, ata əvəzimizdir də, belə deyək. Bilirsiniz, əvvəl deyirdik ki, ay Allah, təki sağ olsun, təki sağ olsun. Amma indi deyirik ki, təki bizim də gözümüz bu yollardan yığılsın. Bizim də gedib başında durub, ay ata, vay deyəcək bir yerimiz olsun. Sizə minnətdarıq ki, Maysə xanımla sizə bugünkü gündə siz bizə birinci dəfədir də bu çəkiliş olur bizdə demək olar. Demək olar, yox, elə birinci dəfədir. Allah canınızı sağ eləsin, var olun. Salam, əziz dəyərli xalqımız. Əziz dəyərli şəhid ailələrimiz, yenə biz bugün Vətən Qəhrəmanları adlı verilişimin silsilə çəkilişindən 32 il bundan qabaq itkin düşmüş Əliyev Allahyarın ailəsinin qonağıyıq. Anamız bizim qəhrəmanımızın həyat yoldaşıdır, illərlə yolunu gözləyib şəhidimizin, qəhrəmanımızın evlatları da buradadır. Allah köməkləri olsun. Evlərini, ocaqlarını bizə açdılar. Biz özümüzlə bərabər ənənəvi olaraq Quran-Kərim kitabımızı, müqəddəs Quran-Kərim kitabımızı ailəyə təqdim edirik. Ümidvarıq ki, o öz gəlişi ilə Quran o qədər müqəddəsdir ki, öz gəlişi ilə elə möcüzələr yaradar ki, ailənin də gözü yığılar. Yollardan və onların da bir ziyarət etməyə bir yeri olar. Ana, Allah səbir versin. Sağ ol, qızım. İnşallah ki, müqəddəs kitabımız öz gəlişi ilə, ocağınıza gəlişi ilə möcüzələr yaradar və gözünüz yollardan yığılar, ziyarət edərsiniz gedib. Amin, amin. Sağ ol, buyurun.